Əgər biz əlimizi Siqatul İslam Kuleyninin Əl-Kafi kitabına qoysaq, əvvəlcə sübut etməliyik ki, əlimizdəki olan bu kitab Kuleyninin şəxsən yazdığı kitabdır. Bunu sübut edə bilməyəcəyimiz təqdirdə kafiyə etimad bəsləmək olmaz. Yoxsa ki, belə də bir hal ola bilər ki, bəlkə də o belə bir kitab yazıb, lakin başqa birisi onun adından belə bir kitab nəşr etdirib. Nə qədər belə misallar var. Məsələn, məşhurlaşmış bir müəllifin adından kitab yazırlar ki, həmin kitab da məşhurlaşsın. Kiçik bir misalı İbn Ərəbidən çəkək. İbn Ərəbinin adı öz zamanında məşhurlaşmağa başladıqda, kim öz adını və ya yazdığı kitabı məşhurlaşdırmaq istəyirdisə, onu İbn Ərəbiyə nisbət verirdi. Məsələn, bazarlarda İbn Ərəbiyə nisbət verilən iki ciltli Quran təfsiri var, lakin onun müəllifi İbn Ərəbi deyil. Bütün təhqiqatçıların yekdil rəyi budur ki, onun müəllifi İbn Ərəbi deyil. Yeni araşdırmalar onu göstərir ki, hətta təfsiri Qummi belə Qummiyə aid deyil. Sadəcə bir dəstə adam toplaşıb, bir təfsir yazıblar və onu Qummiyə nisbət veriblər. Və hal-hazırda bir dəstə təhqiqatçılar bu rəyi dəstəkləyirlər. Deməli, əlinə hər kitabı atıb deyə bilməzsən ki, filan kəs belə dedi. İkincisi, müəllifi tanımaqdır, onun rəyi, düşüncəsi nədir? Əgər biz Kuleynini tanımasaq, bilmərik ki, nə üçün o bir mətləbi nəql edib, digər mətləbi nəql etməyib. Məsələ, nə üçün bir məsələ barədə hədis toplayıb, digər məsələ barədə yox? Məsələ, nə üçün Kuleyni 4 naibdən nəql etməyib? Nə üçün? Belə bir sual verə bilərik, yoxsa yox? Axı, onlarla eyni dövrdə yaşayıb. Niyə heç bir dənə də nəql etməyib? Əlbəttə ki, biz Kafi kitabından danışırıq, yoxsa ola bilər ki, başqa bir kitabında nəql edib. Niyə Kafi bu qədər mühümdür? Çünki əqidəvi, fikhi və s. hədislər toplusudur. Şeyx Tusi və Şeyx Səduqa aid olan digər 3 kitabda isə yalnız fikhi nəqillər mövcuddur. Bizim əqidəvi əsaslar barədə ən etibarlı kitabımız Kafidir. Mən onlarla nə üçün sualı verə bilərəm? Yaxud nə üçün Kuleyni əldə olunan qazancın xumsu barədə rəvayət nəql etməyib? Bilirdiniz bunu, yox bilmirdiniz. Bunu da bilin ki, Rovzatul Kafinin Kuleyniyə aid olması barədə şək var. Əzizlər, bunları araşdırmaq lazımdır. Bunları elmi hövzələr araşdırmalıdır. Orada araşdırılmasa da harada araşdırılacaq? Kimsə deyə bilməz ki, biz rəvayətlərə şək edirik. Şəkkimiz yoxdur, lakin əvvəlcə sadir olmanı sübut etmək lazımdır. Ona görə də biz əlimizi Kuleyninin üzərinə qoymadıq ki, sonra düşünlər ki, Seyid Kuleyniyə şək edir. Ona görə də əlimizi Əhməd ibn Həmbəlin müsnədinin üzərinə qoyduq ki, dediklərimizi onun üzərində tətbiq edək. Sonra işarə etdik ki, hədis və hədis ensiklopediyalarının qalınlaşmasının əsas səbəbi Əhməd ibn Həmbəlin təsis etdiyi üslub və qaydalardır. Və bu metod Şiə və Sünni hədis məktəblərinin tərkib hissəsinə çevrilib. Və bu metodlardan birincisi din marifinin sisteminin öyrənilməsində sünnənin əsas mehvər olmasıdır. Əsas mehvər nə Qurandır, nə də başqası. Nə də əsas şey sünnə. Və sünnə dedikdə də nəzərdə tutduğu, yəni hədislərdir. Və buradan deyilib ki, sünnə Quran üzərində hakimdir. Quran üzərində qazıdır. Yəni, onu təfsir edəndir, onu bəyan edəndir və s. və ilaxır. İndi Quranın bir rolu qalır, yoxsa yox? Yox, qalmır. Yəni, Quran marifli sistemi nəzərindən etibardan düşmüş olur. Bunlar icrətin ikinci ilində kimin əli ilə başlayıb? Əhməd ibn Həmbəlin. Bu elə bizim dövrümüzə qədər də davam edir. Bu kimin metodudur? Bu, əxbarilərin getdiyi yoldur. Səqəleyn hədisində deyilir ki, onların ikisindən yapışmalısan, bunlar isə deyir ki, Quranı başa düşmək üçün itirətdən yapışmalısan. Yəni, hətta Allah təkdir ayəsinin mənasını da başa düşə bilmərik. Yəni, gərək biz rəvayətlərə müraciət edək. Görək ki, Qul hu Allahu əhəd nə deməkdir? İkinci metod məşhur rəvayətlərin qəbul edilməsidir. Hətta səhih olmasa və zəif olsa belə. Yəni, sənədin ölçü meyarları yoxdur. Məşhurdursa və salam əshab tərəfindən qəbul edilir. Bu da Əhməd ibn Həmbəlin əsas metodlarından biridir. Əhmədin öz müsnədində rəvayət etdikləri şöhrət tapanlardır. Səhih və ya səqim olmasını nəzərdə tutmayıb. Əhməd ibn Həmbəlin oğlu Abdullah hansı ki müsnədi o rəvayət edib. Deyir, atamdan soruşdum ki, Rəbi ibn Xuraşın Hüzeyfədən nəql etdiyi barədə nə deyirsən? Əhməd dedi ki, Əbdüləziz ibn Əbi Rəvvadın nəql etdiyini deyirsən? Dedim ki, bəli. O da dedi, hədislər onun ziddi nədir? Abdullah deyir, soruşdum ki, axı sən bunu müsnəddə qeyd etmisən? Əhməd dedi, mənim müsnəddə məqsədim məşhur olub. Hələ özü deyir ki, 750 min hədis arasından 30 minini toplamışam.
Deməli, bu 30 mini məşhur olanlardı. Səhih olanlar yox. Əgər mən müsnətdə yalnız səhih hesab etdiklərimi qeyd etsəydim, onda burada olduqca az sayda rəvayət nəql etməliydim. Elə üsul-i kafiyə də belə bir işgal bildirilir. Deyirlər ki, yalnız səhih olanları çıxartsaq, onda bizdə heç bir şey qalmaz ki. Bunlar alimlər arasında məşhur olanlardır. Eyni ilə Əhməd ibn Həmbəlin təsis etdiyi məbnadır. Yəni, bunlar şiələrin həmbəlləridir. Mühəddislər arasında həmbəli metodikası. Üçüncü metod ən təhlükəlisidir. O da hədisə sənəd baxımından yanaşmaqdır, mətn baxımından yox. Hətta bu rəvayətin mövzusu Qurana, ağla və s. şeylərə qarşı olsa belə. Bax, bunu yadda saxla. Bu üsullərlə, əlbəttə məqsədim hövzələrdə nəzərdə tutulan üsullər deyil. Üsullərlə mühəddislər arasındakı fərq budur. Mühəddis hədisə sənəd səhih olduqda səhih deyir. Həmbəli bin İshaq deyir, Əbu Abdullahdan, yəni Əhməd bin Həmbəldən soruşdum. Sən Peyğəmbərdən rəvayət etmişsən ki, Allah Taala səmadan yerə enir. Bu rəvayətlər Səhih Buxari və Müslimdə də gəlib və onlara görə mötəbər hesab edilir. Əhməd bin Həmbəl dedi, biz ona iman gətirir və onu təsdiq edirik və bundan heç bir şeyi rədd etmirik. Bax, gör nə deyir, əgər sənəd səhihdirsə, daha fərq etmir mövzu ziddiyyətlidir ya necədir. Siz bunu elmi övzələrdə də görə bilərsiniz. Bütün dərs xaricdə, əqaid olsun, fiqh olsun, əxlaq olsun və s. Görməzsən ki, kimsə məsələn vəsailə şiədən bir rəvayət götürsün və desin ki, biz bunu Quranla tutuşdurmalıyıq. Ümumiyyətlə, heç belə bir mədəniyyət və metod da yoxdur. Bəli, üsul kitablarında mövcuddur, lakin əməli praktiki olaraq tətbiq edilir yoxsa yox? Bax, bu üç əsas amil nələrə səbəb olub əzizlər? Hədislərin şib genişlənməsinə. Çünki buna ümumiyyətlə bir nəzarət sistemi var yoxsa yoxdur? Yoxlama və nəzarət sadəcə sənədə görədir. Yaxşı, mətni saxtalaşdıra bilən sənədi saxtalaşdıra bilməz? Niyə biz yalnız belə düşünürük ki, saxtakarlıq yalnız mətndə ola bilər, sənəddə ola bilməz? Halbuki sənəddə saxtakarlıq etmək, mətndə saxtakarlıq etməkdən daha asandır.